Təşəkkür edirik. Çox sağ olun Mehbara xanım. Vallahi bu ifa doğrudan da sözün həqiqi mənasında nəfəs kəsdi. Minnətdarıq. Bələs tamaşaçılar, əziz dinləyicilərimiz, xoş gördüyünüz hər birinizi. Vaxtınız xeyirli, gününüz aydın olsun. Düşünürəm ki, siz də bizim kimi hal-hazırda nostalji duyğular içərisindəsiniz. Keçmişi xatırladıq. Doğrudan da keçmiş bizim yaddaşımızdan ibarətdir. Yaddaşımız isə bizim həyatımızın mənasıdır. Düzdür, sabah təsəvvürdən və yalnız illüziyadan ibarət olsa da, hər halda onu yaradan İnam da ümiddir, bu demək ki, hələ heç nə qutarmayıb anlamına gəlməkdir. Hər halda atalarımız yaxşı deyib ki, dövranını sürən sürsün, hər kəsin öz macalı var. Bu demək ki, özünüzü heç bir vədə darıxmayın, darıxdırmayın və bütün gərəksizlikləri bir balaca külümsüyüb yaşayın əzizlərimiz. Bu istəyələdə proqramımızı açıq elan edirik və bir daha deyirik ki, könül dünyamız yenə öz əninə sadiq qalaraq
olduğu saatda efir məkanındadır və Könül Dünyamızı bu dəfəki qatarı Gəncə şəhərinə tutub. Hoş gəlib, səfa gətirib. Bir dəfə də qonağımız olub. Yenə ürəyimizin, qəlbimizin istəyi oldu. Yenə də Fikrət Əmirov adına Gəncə Dövlət Filarmoniyasının Göygöl ansamblı, ansambl bədii rəhbəri Respublikamızın xalq arası Fikrət Verdiyev. Hoş gəlmişsiniz və digər bütün musiqiçilər, Mehmet Ağam, siz, Cəfərova, hər birinizi ürəkdən salamlayırıq. Bolca söhbət eləyəcəyik. Mehmet Ağam, ilkin dəqiqələrdə gözəl bizi feyziya belədiniz. Sizi yola salır, amma yenə də bir şərtlə ki, yenə də sizin gözəl səsinizi, məlahətli səsinizi eşitmək istəyəndə olacaq. Bəli, əsəm şaşlarımız bizim sözlü söhbətli qonağımız da var. İndi sizə təqdim edəcəyim qonaq ondan çox kitabın müəllifidir, şairdir, əməkdar müəllimdir, Rubail Allahverdiyev. Bizim xalq şairi Nəriman Həsənzadənin bir gözəl bir fikri var, deyir, şairi duymaq özü də bir ayrıca mədəniyyətdir. Biz çalışacağıq ki, kifayət qədər o mədəniyyətin bugün daşıyıcısı qismində iştirak edə bilək. Xoş gəlmişsiniz Rubail müəllim, sizi də xoş gördük. Valla ürək açılır, qəlb açılır, nə deyək sizi görəndə. Sağ olun, siz verdiniz, çox maraqlı verilişdir. Əvvəlcə bu Məhbərənin oxuduğu, mahanı oxuyəndə bu Nizami Gəncəvinin Gəncədən ayırmaq mümkündür də. O saat bir şey yadıma düşür. Zaman fırladıqca zirvədə bizi, dumansız olmadıq, çənsiz olmadıq. Hər gün oxusaq da sənsiz, sənsizi, Şeyx baba bir gündə sənsiz olmadıq. Ay, təşəkkür edir, doğrudan belədir. Sizin çox gözəl bir şeyiniz var, deyir, ürəyin nə qədər yolları varmış Fikrət müəllim. Fikir yolu, baxış yolları, söz yolları, karvan yolu, at yolu, quş yolu sizin təbirincə desək. Amma hər halda bu getgəllər yolunda, getgəllər bazarında sizlər necə yaşayırsınız? Gəncə ziyalları necə yaşayır? Zaman bizi Gəncədə yaşamaq üçün böyük bir imkan veribdir. Müqəddəslik öz yerində bərqərar. Əlindədir həm ixtiyar, həm qərar. Ürəyimdə üç ünvanın yeri var. Ulu Gəncə, Şeyx Nizami, Xan Çinar. Biz bu üç mövqeyinin içərisində çoxlu üç ucaqlar var. Onun haqqında deməyə sözümüz də var. Çünki Nizami Gəncəvinin vətən olan Gəncə 4000 il yaşı var. İndi 5000 ilə keçirik. Bu dövrdə Gəncə intibah dövrünü yaşayır. Elə gözəl bir dövrünü yaşayır ki, orayı sözlə ifadə eləməsi çətindir, gərək gedib görəsən. Gərək edib görəsən və görəsən ki, Gəncə günü-gündə necə gözəlləşir, qədimləşir, müasirləşir və təzələşir. Bu bir neçə keyfiyyəti bir-birinə çulğalaşıb Gəncədə yaşayanların fəxri kimi hər yerdə göstərməyə imkanı var. Biz ancaq buna sevinə bilərik və yaradıcı insanda Fikrət müəllim nə istəyir? Mühiti nə qədər gözəl olarsa, əlvan olarsa, yaradıcılıq üçün də stimul bura qədər də çox olar. Fikrət müəllim, sizin də bir səsinizi eşidək də, nə olar, ifanızı eşidik. Siz də bir salamlayın tamşaçıları, siz nəyələ necəsiniz? Rubail müəllim deyir, Gəncəmizin 4000 ili, 5000 ili, hələ qaza-qaza gedirik, bilmək olmaz. Mən deyilə sözün açığı, hələ rəqəm demək mənələ gəlir ki, tam düzgün olmazdı, yox, bilmirəm siz. Özə Siyarə xanım, bizim Azərbaycanın arxeologları yox, bizim Amerikadan, İtaliyadan, başqa ölkələrdən dəvət olanmış onlar gəliblər, hamısı onlar sənətinlə, subutunla bunları təsdiq edirlər. Hələ də, deyəsən, Allah qoysa dalı gəlir. Bilirsiniz, bir günləri biz fəxr edirik Gəncəmizin belə gözəlliyindən. Biz incə sənət aləmi də belə gözəllikləri, belə gözəl aləmləri. O bizə möhtəşəm filarmoniyanın binası tikilir bizim kollektivə. Ona elə hər yerdə gəlib açılışında iştirak eləyərik. Allah qoysa, Allah qoysa. Elə orada bu tədbirin birini, bu məclisin birini orada yerində eləyərik. O Gəncəmiz üçün çox böyük fəxr olar sizin Gəncəyə gəlişiniz, bu Xəzər kanalının Gəncəyə gəlişi. Yəni, bir günləri biz də bunlara baxanda həvəslənirik, elə oxuyanlar da, müğənnilər də, biz də, musiqiçilər də Gəncə mədəniyyəti həvəslənir. Deyir ki, yəni bizə bu yaradılan şəraitə biz cavab verməliyik. Bəli, bizim özə tək bir gün bu kollektiv deyir ki, filarmoniyamızın bir gün kamer orkestri var, xalq çalğı alətlər orkestri var, hərəsinin özünün möhtəşəm bir proqramı var. Mən hamısına, bütün rəhbərlərə deyirəm ki, bax, o biniyə biz cavab verməliyik. Allah qoysa verəcəyik də çox yüksək səviyyədə ona hazırlaşırıq. İnşallah, Fikrət müəllim, fəaliyyətinizi həmişə uğurlar arzulayırıq. Əlbəttə ki, fikrinizə qüvvət olaraq Gəncə Azərbaycan mədəniyyətinə, incəsənətinə öz ziyalılarla böyük töhfələr verib. Azərbaycan mədəniyyətinin inkişafının, Azərbaycan mədəniyyətinin və incəsənətinin inkişafında da əlbəttə Gəncənin xüsusi rolu var. Biz ədəblərimizdən əgər danışsaq, dedik, yenə də qeyd edirik, Gəncə deyəndə birbaşa Nizami Gəncəvi yada düşür, Məhsəti Gəncəvi yada düşür, Mircəlal Paşayev də ömrünün bir hissəsini Gəncədə yaşayıb, bizim unudulmaz xalq şairimiz Səməd Vurğun yada düşür, mən bilirəm ki, ilk qələm təcrübələrini Gəncədə yaşayarkən, siz davam eləyə bilərsiniz əlbəttə ki. Mircə Kəfəvazi, bəli, yada düşür, siz doğru deyirsiniz ki, burada bir üç bucaq var,
Nizami Gəncəvi, Məsəti Gəncəvi, bir də Mirzə Şəfi Vazi. Mən bunu niyə üç bucaq deyirəm ki, çünki bu, bunların üçü haqqında, bunların yübleyləri haqqında bizim möhtərəm Prezidentimiz İlham Əliyevin xüsusi sərəncamları var. Nizami Gəncəvinin 870 illiyi, sonra Məsəti Gəncəvinin 900 illiyi və Mirzə Şəfi Vazihin 220 illiyi münasibəti ilə Respublikada keçirilən, şəhərimizdə keçirilən tədbirlər çox yüksək səviyyədə keçirilib. Və yenidən bu gənclər və Azərbaycan xalqı yenidən bir daha kəşf edir ki, bizim Azərbaycanın necə ədəbləri olub, indi də onun davam ediciləri var. Çox gözəl, çox gözəl. Amma hər halda bugün ədəbi mühit necədir? Ümumiyyətlə, Ərəb Vahid müəllim, siz bir qələm əhli olaraq necə düşünürsünüz? Ədəbi mühit belədir ki, burada üç nəslin nümayəndələri yaşayır Müsat Gəncədə. Yaşlı nəslin nümayəndələri, orta nəslin nümayəndələri və cavan nəslin nümayəndələri. Ədəbiyyat mürəkkəb məsələdir. Həmişə gözəl ədəbiyyat yaranmır. Və onu yaradan kollektivdən yox, ayrı-ayrı fərdlərdən atılır. Yaşlı nəslin nümayəndələri, yəni 60-cı illər ki, deyirəm, o nəslin nümayəndələri yaxşı işləyirlər. Orta nəslin nümayəndələri biraz tərəddüd edirlər sağa-sola. Yəni, sağa-sola nə demək istəyirəm? Qərb ədəbiyyatına meyil, klasik ədəbiyyata meyil. Bu ikisinin arasında tərəddüd var. Gənclər çoxsu qərb ədəbiyyatına istiqamət götürür. Mən bunun tərəfdarı deyirəm. Yaranan ədəbiyyat Azərbaycan ədəbiyyatının kökündə, onun bazasında, onun əsasında, onun himnində yaranmalıdır. Əlbəttə. Sonra bunun istiqamətini yaxşı, əlbəttə, müasir şeirləri, müasir Avropada olan şeirləri Azərbaycan dilində yazmaq mümkün deyil. Lakin yazanda onlara oxşatmaq da lazım deyil. Yaxşı yazmaq lazımdır. İstiqamət ola bilsin bəzilərdə o sahədə gedir. Odur ki, ədəbi mühit haqqında gənclərdə ümid vericiləri çoxdur. Gələcək göstərəcək ki, Gəncədə ədəbi mühit heç vaxtı bugünkü kimi gücdə olmuyor. Əlbəttə, mən Nizamidən bərin demək istəyirəm. Şübhəsiz, şübhəsiz. Məsəti Gəncəvi haqqında da ayrıca danışmaq istəyirəm. Bir də Mirzə Şəfi Vazi. Mirzə Şəfi Vazi çox qəribə bir taliyyə olan adamdır. Çox qəribə bir taliyyə olan bir şairdir. Mən 1966-cı ildə Berlinə getmişdim. Oradan Leipzig'a getdik. Mənim fikrimdə bir Mirzə Şəfi ilə bağlı müəyyən materiallar toplamaqdır. Gördüm küçədə belə çinarlar var. Yoldaşlara dedim ki, bu bizim çinarlardır. Dedilər ki, bu bizim çinar deyil, bu da çinar. Dedim ki, yox, bu bizim çinardır. Xan çinarının özünə məxsus xüsusiyyətləri var. Dedilər, necədir? Dedim, indi mən axşam qurdalıq yazacağım deyək və göstərəcəm. Leipzig'də çinar var. Gördüm, mənə tanışdır. Yanından ötən zaman yarı alman dilində, yarı öz dilimizdə çinar mənlə danışdı. Tumurcuq gözlərindən çinar mənə dedi ki, el oğlu Gəncəliyəm. O yer hara, sən hara, söylə necə düşmüşəm vətəndən uzaqlara, bu denişlətin cibində mən Gəncədən gəlmişəm. Mirzə Şəfi şehrinin misrasıyam, el oğlu, bu yerdə yüksəlmişəm. Ay, nə gözəl, doğrudan. Fikrinizə qüvvət olaraq deyir, şeir dünyası, Fikrət müəllim, həm də musiqi dünyası hamının olmadığı bir dünyadır. Bu dünyadan sizin dünya nə ilə fərqlənir? Bəlkə siz izah eləyəsiniz. Hadi hamının bu dünyada olduğu və olmadığı dünyadır. Biz musiqini şeirsiz, şeiri də musiqisiz təsəvvür eləmək mümkün deyil. Çünki şeirin özünün musiqisi var da. Heca vəzni var, əruz vəzni var. Şeirin dili ümumiyyətlə sizin üçün Rubail müəllim hansı dildir? Şeirin dili ürək dilidir, ürəkdə danışır. Gəlin elə ürəyinizdən süzülüb gələn şeirlərinizi bu dəqiqələr üçün birin eşidək, şair deyir şeirində daha yaxşı tanınır. Və Fikrət müəllim, icazə verin, növbəti ifaçımızı dəvət eləyək. Çünki bugün həm bolca söhbət eləmək istəyirik, həm də ifaçılarımız da çoxdur. Kimi dəvət eləyək? Samir Məmmədovu dəvət eləyək. Əlbabı müəllimin bir gözəl mahnısı var, Göygül ansamblının, ifa eləyək. Salistidir. Gül də ağır olanda budaq saxlaya bilmir. Dil də ağır olanda,